40 yıl evvel takdim ettiği Nev Rules mahnısı ile yaya damga vuran müğənni Dua Lipa səhnə performansı ile göz oxşayır. İlk az milli aza istinadən haber verir ki, Azərbaycanda keçirilən formula yarışları ərəfəsində Bakıda səhnəyə çıxan müğənni İspanyanın Sevilla şəhərində təşkil olunan MTV European Music Awards mükafatlandırma mərasiminin açılışında iştirak edib. O, çıxış zamanı səhnədə erotik şou göstərir. Müğənni cazibədar bədən quruluşu ilə tamaşaçıları özünə heyran qoyub.